Qələbəyə çox yaxın olduğumuz bu ərəfələrdə hər kəs bacardığı kimi ordumuza dəstək olmağa çalışır. Zaqatalada da orduya dəstək kampaniyası uğurla davam edir. Rayon icra hakimiyyətinin təşəbbüsü ilə həyata keçirilən aksiyaya rayonda fəaliyyət göstərən idarə, müəssisə və təşkilatlarla yanaşı sadə vətəndaşlar da qoşularaq əskərlərimiz üçün zəruri olan ehtiyacları tədarük edib göndərib. Ancaq köldəki karakollar götür, götür qoyalım.